Koronavirus meselesinin inansa da inanmasa da cəmiyyətə qoyduğu izlərdən bir neçəsi bulardı. Əksəriyyət Allaha üsyan edirdi. Allaha üsyan azaldı. Çinin Arakan zülmü azaldı. Suriyada müharibə bitməyə doğrudur. İsrail Fələstinə hücum edə bilmir. Avropa Yaxın Şərqi istismar edə bilmir. İtaliya çöktü, İspanya tükəndi, yaman günə, bərbad günə qaldı. Fransa bugünə qədər etdiyi haramların qarşısını almağa çalışır. Qadınların israfçı alışverişləri nisbətən azaldı. AVM hərisliyi demək olar ki, qurtardı. Lüks tətillərin heç biri yoxdur. Nabran, ləzə və s. və ilaxır. Az sayda çıxmaq şərti ilə. Küçələrdə içki içənlər yox dərəcəsindədir. LGBT-lər gözə dəymir. Küçə qadınları və fahişəlik yox dərəcəsindədir. Gözə dəymirlər daha. Çayxana və qumarxanalar bağlanıb, yəsizlik müəyyən qədər azalıb. Kazinolar demək olar ki, bitdi. İflasa uğradı. Mərc oyunları qutardı. Topazlar və s. və ilə axır. Təcavüzlər var idi ki, təcavüzçülər də azaldı. Qatillər yox oldu. Nə qədər ölüm hadisələri eşidirdik. İndi azalıb. Bir işə yaramayan futbolçular milyon dollar ala bilmirlər. Futbol da yox dərəcəsindədir. Ən başlıcası, təmizlik və gigiyenanı öyrəndik. Xərclərimizi qaydaya saldıq, yəni salmağa çalışdıq. Neftin qiyməti düşsə də. Hərçənd ki, düşüb. Allah, ən başlıcası, Allah hər insanın ölümlü olduğunu və ən sonda kimə döndürüləcəyimizi daha da xatırlatdı bizə. Doğrudan da. Nə böyüksən, ey Allahım. Nə böyüksən.